Bir dələduz adam olur, deyir, gəlir bir kəndə, yolunu azıb, acdır, susuzdur, ölür acından. Birdən yolu görür ki, bir kənd görsənir. Gedir kəndə ki, bir çörək tapsın yeməyə. Görür kənd cəmaatı başı qarışıqdır, bir xəstə var, onun başının üstünə yığışıblar ki, bu can verir. Bu deyir ki, mən həkiməm. Həkiməm, bunu sağaldacam. Deyirlər, nə yaxşı göydən düşmək, gəl buna nicat ver. Gəlir, deyir, nəbzini tutur. Həkim deyir, heç nə bilmir. Nəbzini tutur, ürəyinə qulaq asır filan. Deyir, düzələn şeydir, kebab gətirin bir dənə. Kebab gətirirlər, yeyir. Bir dənə filan şey gətirin, elə sifariş edir, yeyir, yeyir, bu yeyib qurtarınca ölür xəstə. Xəstə ölür, deyirlər, bəs sən buna sağaldacaqdın, nicat verəcəkdin. Deyir, niyə görə nicat verdim? 2 nəfər öləcəkdi, birinə nicat verdim, biri acından öləcəkdi, biri xəstəlikdən. Özümə nicat verdim, bu da daha indi getməli idi. Bu insan bunun üçün gəlməyib özünü qutarsın, insan gəlib başqalarını şad eləsin, başqalarını sevindirsin. Nə qədər hədislər var, qəlblərə sevinc daxil eləyənlərə. Deyir, cənnətdə bir ev var, Darül Fərəh, orada ancaq insanları şad eləyənlər, sevindirənlər oturur, orada məskən salacaqlar.